onu? Niye gezdir havada? Niye babayı bana selahiyet verip ki gezsin havada? Niye? Onu silahla menden istifade ederdik ki armadın kol çekmese sana karşıda yer yoktu. İnsanın puluna göre yer var he? Yer var, ne cemaat var? Cinayetkarınız siz ölçeden şöyle çıkartmışsınız. Müracaat edelim, dünenden elirem, bir ay gelirem, müsallem elirem. Hiç kim kabul edemez. Cinayetkara icazı vermişsin çölde gezdir. Gelmişim öz ne dedim öz dövlətindən xahiş eləməyə. Mənim qutarsınlar bu dərddən, bu çətinlikdən, bu biabırçılıqdan. Nə etmək istəyirsiniz ki? Nə müraciətiniz nədir? Müraciətim odur ki, o çirkin əməllə məşğul olan yoldaşım hələ də gəzir ortalıqda. Hər yerə rüşvət verir, gəzir ortalıqda. Hər yerdən gedir çıxır o insan. İnsan alveri tutur, gedir çıxır. Nə bilim, bütün qurumlar gedir çıxır, hər yerdən çıxır o insan. Narkotiklə məşğuldur, qız alveri ilə məşğuldur. Ancaq işi narkotik qız. Bar klub, ondan başqa işi məsləyi yoxdur. Qızım biabır olub, oğlum biabır olub, ailə biabır olub, mal mülk gedib, hər şeyim gedib, 18 ildə yığdıqlarım dişimlə, dırnağımla, hər şeyim gedib, məhv olub hər şeyim. Amma o insan çirkin əməllə hələ də gəzir ortalıqda. Səbəb nə oldu ki, bu problemləri yaşadınız? Səbəb oldu ki, qoşuldu bir dənə barda bir qadına, Zeynəb Quliyev adında bir qadına. Onun arxasında durdu, onun dediyi ilə, onun yönləndirdiyi ilə hər şeyə getdi əlimlə. Ancaq o. Abaraqçılıq var, pozğunluq, hər şeyim getdi, ağılsızlıq. Hər şeyim gedib əlimdən. Heç bir şeyim qalmadı, quru yurtda qalmışam. İndi bu dəqiqədə mən heç nəyim yoxdur. Üç uşaq bir də mən. Restoranlarmacan uğurradı satdı, qızıllarmacan gəldi götürdü apardı, hər şeyimi götürdü apardı. Polislərə müraciət elədim, baxmadılar. Prokurorluğa müraciət elədim, baxmadılar. Heç kim baxmır, hələ də gəzir. Tutdular, içəri qoydular, yenə bıraxdırdı. Pulla, nəylə, o qız kimdi o qız? Zeynəb Quliyeva kimdi? Kimdir o, mən bilmirəm. O pul gətirir, bu çıxır. O pul gətirir, bu çıxır. Göndərmirlər bunu bu ölkədən. Artıq çirkin əməllə nə vaxta qədər məşğul olacaq? Mən bilmirəm. Göndərsinlər, çıxsın, getsin öz ölkəsinə. Livan, Livanla bizim heç əlaqəmiz yoxdur. Göndərsinlər, getsin. Mən uşaqlarım artıq biabır olmağımı istəmirəm. Ya mən özümü ölüm dərəcəsinə gətirib çıxardacam, məhv eləyim, o qalsın bu ölkədə. Artıq çirkin əməlini yaşasın. Olsun bizim vətəndaş. Mən öz vətəndaş ola-ola mən özüm öz canıma qəsd eləyəcəm. Mən artıq yaşamaq istəmirəm bu biabırçılıqla, heç yaşamaq istəmirəm. Onsuz da biabır olmuşam. Çıxıb medialarda o kişiyə aid hərəkətdir o. Çıxıb öz qızın ərəbə satan adamdır o. Bütün sübutlar əlimdədir, amma heç nə eləmirlər. Baxmırlar heç. Baxmırlar o insan yaşasın bu ölkədə yenə artıq hərəkətlərini eləsin, çirkin əməlləri. Əsas tələbim odur ki, elə mundar adamları bu ölkədən çıxartsınlar. Yaşamasın. Mən oturum öz namusumdan öz balalarımı özüm saxlayacağım. Miqrasiya müraciət eləmişəm. Eləmişəm hər yerə rəsmi, hər yerə müraciət eləmişəm. Heç kəs baxmır. Nə deyirlər cavab olaraq? Heç kəs baxmır. Deyirlər onun evladları var. Hansı evladları var? Hansı ərəbə satdığı evladı? Yoxsa illərlə baxmadığı evladı? Mal mülkünü oğurlayıb, götürüb qaçırdan hansı? Atadım o. Atadı. O ata niyə evladlarına görə ona bu ölkədə rahatlıq verirlər ki, rahat hərəkət eləsin, rahat insan al verilsin, rahat narkotiklə məşğul olsun. 16 yaşında qız, 6 yaşında oğlu, bir dənə də özümün əvvəl 3 evladla yaşayıram. Nikahdasız hal-hazırda? Yox, boşanmada yox. Gəlmişəm dövlətimdən xahiş eləməyə. Mənə kömək eləsinlər. Helə mundar insanları bu ölkədə saxlamasınlar. Xahiş edirəm. Mənim qızım da onu tələb eləyir, amma gəlmədi. Gətirəmmədim. Gəlmək istəyirdi, gətirəmmədim. Gətirmədim. O istəmirəm. Onu artıq biabır olsun. İstəmirəm. O gələcəyin vəkilidir, həkimidir. Nə bilim, Azərbaycan vətəndaşıdır. Helə ata ilə bu ölkədə onun yaşaması düzgün deyil. Ya onda biz çıxaq bu ölkədən. Ya o ərəb qalsın bu ölkədə. Artıq çirkin əməlləri ilə məşğul olsun, qalsın burada. Ya da biz çıxaq bu ölkədən. Yaşamayaq. Balalarımı götürüm, çıxım gedim xaricə. Yaşamıram bu ölkədə belə. Boşanmağı siz vermişsiniz yoxsa? O verib. O verib. O bilir ki, mən ikinci evliliyimdir, boşanmadan istəməmişəm. Elə ondan da istifadə edeyim. Siz... İl yarımda bütün mal mülküm alıb əlim. Nikahdan əvvəl mülklərim olub. Onları satıb, ondan artıra-artıra gəlmişir. Əvvəl, nikah dövründən əvvəl olub. Ondan sonra artıb. İndi hal-hazırda elə adamla, elə atayla, elə əri mən istəmirəm. Nə də evladlarım istəmir. Qızım istəmir. Qızım deyir, o insan artıq mənə atalıqdan imtina eləyir qızım.
istəmir. Biabr eləyib kızım. Çirkin əməllə məşğuldur ölkədə. Bir Azərbaycan xanımın üç uşaqla malın mülkün yiyib dağıdıb bir pozğun qadınla. Zeynab Quliyeva ilə. Mənim ərim bəhsim. Dağıdıb, yiyib, özümü döyüb, öldürüb. Atıb maşının altına. Qızıllarımı can qaçırdıb. Restoranımı can dağıdıb. İndi açıq havada gəzir. Amma mən ortada qalmışam uşaqlarımla. Mən ortada qalmışam. Baxan yoxdur. Hər yerə deyirəm. Başındaşınız mətbuatda yayılmışdı ki, saxlanılmışdı. Siz çıxıb, rüşvət verib çıxıb. 5 gün ərzində adam çıxartmazdır. Bir araşdırma aparan yoxdur. Onu bu ölkədən göndərən yoxdur. Qəbul eləmirlər, baxmırlar. Heç kəs baxmır. Heç kəs baxmır. Bu ölkədə ancaq elə pis əməllə məşğul olanların sözünə baxılır. Ancaq mən özümü burada öldürəcəm, ondan sonra mən geçsin, versinlər o pozğun ərəbə saxlasın bu uşaqları. Vətəndaşlıq da versinlər. Öz vətəndaşım mən özümü öldürəcəm burada. Bir il yarımdır telegram vur deyə-deyə mal mülklərim gedib, evlərim gedib, maşınlarım gedib, iş yerlərim gedib, qızıllarım gedib, hər şeyim gedib. Ancaq pozğun qadın bir də mənim yoldaşım. İndi niyə öz qızın ərəbə satan cinayətkarı niyə çıxardmısınız Qürtdaxanda? Heç bir sənəti sübutu yoxdur. Niyə çıxardmısınız? Yalvaranda vermirdiniz, pulu yox idi. İndi pulu var deyə çıxardırsınız, gətsin havada, qızını artıq satsın ərəbə.